Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Və salatu və səlamu alə əşrəfil ənbiyəyi və mürsəlin. Alə nəbiyyinə Muhammedin. Və alə əlihi və əshabihi əcma'in. Amma ba'd, əziz, mühtərəm qardaşlar. Aləmlərin Rəbbi olan Allaha sonsuz həmd sənalar olsun. Onun sonuncu peyğəmbəri Muhammed sallallahu aleyhi ve sellemə, onun ailəsinə, səhabələrinə, əhli beytinə və qiyamət gününə dək onlara gözəl şəkildə tabi olanlara Allahın salavatı, salamı, xeyir duası, bərəkəti olsun. Əziz qardaşlar, Allah subhanahu və tealanın müvəffəqiyyəti, onun yardımı və köməkliyi ilə mübarək Ramazan ayındayıq. Allah Teala bizlərə bu aya yetişməyi, bu aya çatmağı, bu ayda ibadətlər etməyi müvəffəq elədi. Həqiqətən də Ramazan ayına yetişmək, bu aya çatmaq böyük lütfdür. Allah Subhanahu və Taala'nın rəhmətidir. Alimlər deyirlər ki, qoy Ramazan ayına yetişən şəxs özü üçün bu aya çatmağı qənimət bilsin. Bilsin ki, Allah Teala ona əzəmətli bir nemət bəxş edib. Ramazanda yaşamağı, bu ayın gündüzlərində, gecələrində ibadətlər etməyi nəsib edib ona. Əgər qəbirdəki insanlardan soruşulsaydı ki, nə istəyirsiniz, nə təmənna edirsiniz? Onlar deyərlər ki, biz Ramazandan bir gün keçirməyi, Ramazanda olub, bir gün ibadət edib, bir gün yaşamağı istəyərdik. Allaha həmd olsun ki, uca Allah bizə bu neməti bəxş edib. Neçə-neçə insanlar içərisindən seçib, bizə bunu verib. Ramazan ayı Allah subhanahu və tealanın Quranda buyurduğu kimi əyyəmən məududə, yəni gəlib keçən günlərdir. Tez gəlib keçən günlərdir. Görürsən ki, uzun müddət bu qonağı gözləyirik. 11 ay. 11 ay bu qonağı, bu ayı gözləyirik. 11 aydan sonra gəlir, gələrkən də çox qalmır. Tez gedir. Artıq baxın, 3 gün geridə qaldı Ramazandan. Bu da onu göstərir ki, bu gəlib keçən qısa günləri yaxşı dəyərləndirmək lazımdır. Bunda bizim üçün ibrət var. Dünya 3 gündən ibarətdir. Dünən, bugün, sabah. Dünən artıq keçdi. Nə əməl etdiksə, etdik. Nə qazandıqsa, nə tədarük gördüksə, gördük. Sabah isə umudumuz yoxdur. Sabaha olacaq ya yox. Bu gündə, artıq yaşadığımız bu gündə bəzi saatlar qalıb. Onları da faydalı şəkildə keçirmək. Baxın, heç də bu günümüzün hamısını demir, qalan saatları, onları yaxşı şəkildə faydalı keçirmək. Əziz qardaşlar, bu ayı üstün edən, fəzilətli edən xüsusiyyətlərdən də biri bu ayın duaların qəbul olan ay olmasıdır. Allah Teala Ramazanda oruclu ikən edilən duaları qəbul edir. Ən birinci baxaq Əl-Bəqara surəsində oruc ayələrinə. Allah Teala başlayır. Şəhru Ramazanəllezi unzilə fihi'l-Qur'an ayənin axırına qədər. Sonra gəlir dua ayəsi. Və izə səələkə ibadi anni fəinni qarib. Ucibu dəvətə dəi izə dəən. Qullarım səndən mənim haqqımda soruşsalar, mən onlara yaxınam. Mənə dua edənin duasını dua etdiyi vaxt qəbul edərəm. Fəliyəstəcibu li vəliyuqminu bi ləalləhum yarşudun. Qoy onlar mənim çağrışımı qəbul etsinlər, mənə iman gətirsinlər, beləcə doğru yolu tapsınlar. Dua ayəsi. Sonra gəlir yenə oruc ayəsi. Allah Teala buyurur ki: "Uhillə ləkum
لَيْلَةَ الصِّيَامُ الرَّفَثُ اِلَى نِسَائِكُمْ Ramazanın gecelerinde ailenizle yakınlık etmeniz size halaldır. Bu oruçluk ayelerinin tam ortasında dua ayesi gelir. Allah Teala buyurur ki, onlar mene dua etsinler, meni çağırsınlar, mene yalvarsınlar. Ben dua edenin duasını dua ettiği vakit kabul ederim. Bu da onu gösterir ki, değerli kardeşler, Ramazan'da dualara üstünlüğü vermek lazımdır. Çoklu dualar etmek lazımdır. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, üç neferin duası cevapsız kalmış. Allah Teala kabul edir. Müsafirin duası, valideynin övladı üçün ettiği dua, bir de oruçlunun duası. Oruçlunun duasını Allah Teala kabul edir. Ne vaxt Allah'tan istese, Allah'ı çağırsa, Allah Teala onun o çağırışın eşidir. Ona cevap verir. Oruçlunun duası, aziz kardeşlerim, süb azanından düz məğrib azanına kadar. Süb azanından artık yemeği, içmeyi dayandırdığımız vaxtdan düz iftar eliyene kadar. O 16-17 saatlik dilimde ne vaxt dua etsek Allah Teala bizim duamızı kabul eder. Ne vaxt dua etsek Allah Teala bizim duamızı kabul eder. Ona göre de bu əzəmətli fürsettir. Seninle Allah arasındaki dua kapısı açıqdır. Vaxtını ayır duaya, Allah'tan istemeye, oruclu halda içen, Allah'a yalvar, Allah'a dualar et. Ne isteyirsen, Allah Teala dualara cevap verendir. Duaları kabul edendir. Kıymetli kardeşler. Ona göre de bak bu ayın bu xüsusiyetinden yaxşı faydalanmak. Dualarımızı artırmak. Eləcə də bu ayda sahura və iftarlara fikir vermək. Sahur orucunun səhər yeməyidir. O başlanlıq ona adlanır sahur. İftar isə orucunu xurma ilə, su ilə açmağa deyilir. Əziz qardaşlarım, sahurun vaxtı ən axırıncı dəqiqəyə qədərdir. Sübh namazının ən axırıncı dəqiqəsinə qədərdir. Allah Resulü sallallahu aleyhi ve sellem bizlərə sahuru gecikdirməyi əmr edir. Yəni, əgər əlində su içərkən, boşqabda yemək yeyərkən, azan verilsə suyunu iç qutar. Yeməyini ye qutar, ondan sonra orucunu tut. Axır ana qədər yemək içmək. İftarın vaxtı isə günəş batan kimi və ya azan verilən kimi, vaxtı daxil olan kimi etmək. Heç də onu gecikdirməmək. Məsələn, görürsən ki, bəzi insanlar vaxt daxil olur, lakin hələ 10 dəqiqədir, 15 dəqiqədir açmır orucun. Bu xatadır, günahdır, sünnəyə uyğun deyil. Eləcə də bəzi insanlar var ki, görürsən ki, 5 dəqiqə, 10 dəqiqədən artıq yeməyi içməyi dayandırıb, oturub sübh namazını gözləyir. Bu da xatadır, günahdır, bidətdir, sünnəyə əksdir. Sünnə olan, ibadət olan, savab olan odur ki, axır ana qədər yeyib içmək. Nəyə gücün çatır? Sünnə olan, ibadət olan, savab olan da iftar daxil olan kimi onu açmaq. Böyük üstün işləri vardır, əziz qardaşlarım. Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki, biz peyğəmbərlər iftarı tezləşdirmək, sahuru gecikdirmək və namazda sağ əlimizi sol əlimizin üzərinə qoymaqla əmr olunduq. Təsəvvür edin, sən sahuru vaxtında edib, iftarı vaxtında edən zaman nəinki Allah Resulü sallallahu aleyhi ve sellemin sünnəsinə, bütün peyğəmbərlərin yoluna tabi olursan. Bütün peyğəmbərlər hamısı belə oruç tutublar. Vaxtı girən kimi orucu açıblar, axır ana qədər də yeyib içiblər. Həmçinin, əziz qardaşlarım, Allah Resulü sallallahu aleyhi ve sellem deyir ki,
sahuru tezleştirin, iftarı geciktirin, iftarı tezleştirin, sahuru geciktirin, kitab ehline muhalif olun, eks olun. Çünkü kitab ehli olan Yahudiler, Hasraniler olan iftarı geciktirirler. Yani vakt dahil olur, lakin hele de açmırlar. Sahuru da kabağızdan eleyip otururlar. Bu da aziz kardeşlerim doğru değil. Bize, üzerimize vacip olan kitab ehline muhalif olmaqdır. Bu özü ibadettir. Sahuru geciktirmek, iftarı tezleştirmek. Hemsinin Allah Resulü sallallahu aleyhi ve sellem davet edir bize sahur yemeğine, fikir vermeye. Deyir ki, sahur mübarek yemeğidir. Onu yeyin. Hatta sahurda Allah Resulü sallallahu aleyhi ve sellem qonaq belə çağırıb. Adlandırıb ki, bərəkət üç şeydədir. Cemaat olmaqda, ətli sulu yeməkdə, bir də sahur etməkdə. Allah nəbisi sallallahu aleyhi ve sellem buyurur ki, Allah və onun mələkləri sahur eləyənlərə xeyir dua eləyirlər. Allahu akbar. Allah və onun mələkləri sahur yeməyi yiyənlərə xeyir dua eləyirlər, əziz qardaşlarım. Allah subhanahu ve teala'nın xeyir duası insanı ən uca məqamlarda zikr etməsidir. Mələklərin xeyir duası isə həmin insan üçün Allahım onu bağışla, Allahım onun tövbəsini qəbul et, Allahım ona rəhm et deyə dua etməsidir. Ona görə də bax buna çox əziz qardaşlar fikir vermək lazımdır. Allah Resulü sallallahu aleyhi ve sellemin sahabeleri sahuru ahir dəqiqəyə qədər yeyib içərlərmiş. Adlandırmış ki, bir udum su olsa belə sahur eləyin. Həqiqətən də o mübarək yeməkdir. İnsana bərəkət gətirir. Bizlər də əziz qardaşlar Allah Resulü sallallahu aleyhi ve sellemin bu sünnəsinə tabi olaq. Həqiqətən də Allah Resulü sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olmaqda insanlar üçün həyat var. İnsanlar üçün həyat var. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, ey insanlar, Allah elçisinin sizə dəvət etdiyinə tabi olun. Həqiqətən də onda sizin üçün həyat var. İnsan da sünnəyə əməl edən zaman Allahın razılığını qazanır. Allah Teala onu ağacları altından çaylar axan cənnət bağlarına daxil edir, orada əbədi qalır. Baxın, وَالسَّابِقُونَ الْاَوَّلُونَ مِنَ الْمُهَاجِرِينَ وَالْاَنْصَارِ وَالَّذ۪ينَ اتَّبَعُوهُمْ بِإِحْسَانٍ رَضِيَ اللّٰهُ عَنْهُمْ وَرَضُوا عَنْهُ Dində hamını ötüb kesen mühacirlər, sonra ensarlar, sonra yaxşı işler görməkdə onlara tabi olanlar. Bu üç sınıf. Dördüncüsü yoxdur. Sahabeler, mühacirlər, ensarlar və onların yolu ilə gedən əhl-i sünnə və cəma'a. Bu üç sınıf üçün Allah subhanahu ve teala deyir ki, radiyallahu anhum və radu anhum. Allah onlardan razıdır. Muhacirlərdən, ensarlardan, onların yolu ilə gedib ibadət edənlərdən, onlar kimi, onlar da Allahdan razıdırlar. Yenə fəzilətə baxın. وَاَعَدَّ لَهُمْ جَنَّاتٍ تَجْرِي تَحْتَهَا الْاَنْهَارِ Allah Teala onlar üçün ağacları altından çaylar axan cənnət bağçaları hazırlamışdır. Kimlər üçün? Muhacirlərin, ensarların yollarına tabi olanlar üçün. Sahabelerin yolu ile gidenler için. Halidine fiha ebede. Onlar orada ebediyen kalacaklar. Heç vaxt cennete koyulduktan sonra oradan çıxarılmayacaklar. Ebediyen orada kalacaklar. Daima. Zalikel fawzul azim. Esil zafer, esil qələbə bax budur. Muhacirlerin, ensarların yoluna tabi olmaq. Sahabelerin yolunda olmaq. Her meselemizde değerli kardeşler, göreceğiz ki bereket de bundadır. Allah'ın razılığı da gelecek. İnsan da Allah'ın razılığını kazanandan sonra, o insandan Allah razı kalandan sonra, o insana bir ziyan zarar toxunabilir mi? O insanın başına bir müsibet gelebilir mi? Asla ve asla.
Allah Teala onu öz himayesine almıştır. Öz himayesine almıştır. Ona göre de bize de düşen Allah ve Resulü'nden bir emir gelen zaman ona cecikmeden tabi olmak. وَعَجِلْتُ اِلَيْكَ رَبِّي لِتَرْضَى Ey Rabbim, senin emrine tabi oldum ki menden razı kalasın. Senin buyruğunu eşittim ki menden razı kalasın. Sahur, onu ahir dakika kadar geciktirmek, iftarı tezleştirmek Allah ve onun Resulü Muhammed sallallahu aleyhi ve sellemin emridir. Bütün peygamberlerin yoludur. Bize de düşen onlara bu güzel işte tabi olmak aziz, kıymetli kardeşlerim. Allah Teala bizleri eşidip başa düşüp faydalanan kullarından etsin. Uzun Allah bizim bu duaların kabul olduğu ayda dualarımızı kabul etsin. Allah Subhanahu ve Teala bizi bağışlanma ayı olan günahların salih sevap emelleriyle yandırıldığı ay olan Ramazan ayında bağışlasın. Hakikaten de bu aya dahil olmak bir hoşbeksiliğidir. Bu ayda yaşamak ikinci hoşbeksiliğidir. Bu aydan bağışlanmış halde çıkmak ise üçüncü ve esir hoşbeksiliğidir. Allah Teala bize nasip etti bu aya yetişmeyi. Birinci hoşbeksiliği tattık. Uca Allah müvaffak eylesin, bu ayda tam yaşayak, ikinci hoşbeksiliği tadaq ve uca Allah müvaffak eylesin, bu aydan günahlarımız bağışlanmış halde çıkaq, esir hoşbeksiliği, değerli kardeşlerim tadaq, o nimeti görək. Allah müvaffak etsin. Allah Teala kardeşlerimizden razı olsun. Bu güzel meclisi teşkil ettiklerine göre Allah Teala'ya dua edirəm ki اَفْتَرَ عِنْدَكُمُ السَّائِمُونَ وَاَكَلَ طَعَامُكُمُ الْأَبْرَارِ وَصَلَّتْ عَلَيْكُمُ الْمَلَائِكَةِ Oruç tutanlar hemmişe sizin süfrenizde iftar etsinler. Yemeğinizi yakşı adamlar, salih insanlar yiyip içsinler. Meleğler de size hayır dua edip salavat söylesinler. Allah Teala razı olsun kıymetli mühterem kardeşlerim. وَصَلَّ اللّٰهُ عَلَى نَب۪ينَ مُحَمَّدٍ وَعَلَى آلِهِ وَصَحْبِهِ وَسَلَّمَ تَسْلِيمًا كَثِيرًا إِلَى يَوْمِ الدِّينِ